Manama işğaldan azad edilmiş ərazilərdə icra olunan mina təmizləmə əməliyyatları barədə həftəlik statistik məlumatları açıqlayıb. Fevralın 1-dən 5-nə qədər Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda 7 piyada əleyhinə mina, 10 tank əleyhinə mina və 42 partlamamış hərbi sursat aşkarlanıb. 51,3 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib.